Təsvib sənəti bizim qədim bədii kitab sənətinin bir növüdür. Zəhəb sözündən, yəni ərəbcə qızıllamaq sözündən əmələ gəlmiş bir sənət növüdür. Ad etibarilə qızıllamaq onun icra edən sənətkarına müzəhib, yəni təsvibçi, qızıllayan və yaxud da qızıl işi görən və bəzi yerlərdə də, bəzi mənbələrdə də nəqqaş olaraq keçməkdədir. Azərbaycanda təsvib sənəti 13-cü əsrlərə qədər tarixi kökləri gedib çıxır. Gözəl yazı, yəni xəttatlıq sənətinin yaranması ilə bağlıdır. Kaliqrafi əsərlərin kənarlarının bəzədilməsi məqsədi ilə yaranan bir sənət növüdür. Daha çox dekorativ tətbiqi sənətlərə daxildir. Bu sənətin ən çox töhfə verdiyi ərazi elə qədim Azərbaycan torpaqları olmuşdur. Səfəvi dövrünün ən gözəl çalarları, ən gözəl sənətkarları elə məhz o dövrdə yetişmiş və dünyaya böyük bir töhfə vermişlərdir. Nəbati çiçəklərdən istifadə edərək ornamentləri o günün dəstixəttinə, o günün anlayışına, inancına uyğun şəkildə tərtib edərək günümüzə qədər gətirib çıxartmışlardır. Təsib sözünün kökü qızılla işləmədir. Qədimdə Quran kitablarının qızılı rənglərlə, qızıl suları ilə bəzənilməsi məhz təsib sənəti ilə yaranmışdır. Bununla yanaşı dövrünün əhəmiyyətli olan əsərlərini, misal üçün Nizami Gəncəvinin, Məhəmməd Füzulinin, Şirvaninin əsərləri gözəl tərtibata tutulmuşdur. İlkin dövrlərdə əlyazma kitablarının tərtibatına, içinin bəzəklərinə, miniatürlərinə nəzər saldığımızda görürük ki, hərflərin quruluşu, onların mətn içindəki düzülüşü, estetik forması zaman keçdikcə bizə bugün o dövr üçün böyük bir pəncərə açır. Bizə gəlib çatan sənət nümunələri tarixə baxışımızın necə olacağını bizə öz dəstixətti ilə göstərməkdədir. Özüm bu sənətə rəssam olaraq gəlmişəm. Sadəcə bu kaliqrafi, gözəl yazı məni çox diqqətimi cəlb elədiyi üçün başladım kaliqrafi əsərlər çalışmağa. O yüzden buradan maraq yaranaraq mən özüm müəyyən təsib sənətçilərinin əsərlərinə baxdım və rəssamlıq təhsili gördüyüm üçün mənə daha rahat idi təsib sənəti ilə məşğul olmaq. Daha sonra, bu da dünyada bir ilkdir, ipək üzərinə Qurani Kərimi yazdım. Eyni zamanda təsib sənətini orada da uyguladım. Bədii kitab növünə aid olan əsərlərimiz bugün Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutunun xəzinələrində qorunub saxlanılmaqdadır. Onlardan birisi də Natəvanın sifarişi ilə ona hazırlanmış olan Quran-ı Kərim əsəridir. Onun bədii tərtibatı o dövrün çalarlarını, naxış üslubunu, rəng çalarlarını və dəstixəttini ən gözəl şəkildə əks etdirən əsərlərdən birisidir. Bunun kimi bir çox əsərlərimiz qorunub saxlanılmaqdadır. Bu sənətin yaşadılması üçün müəyyən sayıda gənclərimiz var ki, təsib sənəti ilə məşğul olur. Xalqımızın mədəni irsi olan təsib sənətini UNESCO tərəfindən bəşəriyyətin qeyri-maddi mədəni irsi siyasına alınmasını dəstəkləyir. Gələcək nəsillərə çatdırılması xalqımız üçün ən vacib, ən lazımlı addımlardan birisidir. In Iran, the element is practiced nationwide. However, in the Tehran, Elbors, Isfahan, East Azerbaijan, Qazvin, Fars, Khorasan, Rezavi, and Yazd provinces, where the major population of its practitioners and learners live, greater interest is shown in the element.
Tasheeb is also referred to as zarandud or talakari, terms that mean covered in gold or driven in gold. Tasheeb is an art whereby various designs are painted and driven in gold using geometric patterns or patterns inspired by flora. This art is used to decorate the margins of calligraphy books, manuscripts to enhance their beauty. The art of tasheeb dates back to the Sassanid era. With the advent of Islam in Iran, tasheeb gained an Islamic dimension and was used to decorate the handwritten text of the Holy Quran. Later, other manuscripts, namely books, treaties, and deeds, were also illuminated. Three categories of design are attributed to tasheeb. These include the Islimi design, Khatai design, and Tash'ir. The tools used in tasheeb include paintbrush, paint, polisher or mohre in Persian, gold or silver sheets, parchment paper, needle cut pattern, starched and polished paper, compass and ruler. Mohre is also used to transfer the primary drawing onto the illumination paper. When the drawing was transferred to the main paper, its main lines are usually colored. Brown color is one of the main colors in the primary coloring. In order to make the gold shinier, mohre or the polisher is rubbed onto the gold spots. In this phase, other colors including white, red, reddish brown, green, orange and yellow are used to color other details. Using a compass to precisely draw the curved lines. In this phase, the background is usually colored with a dark but shiny color such as blue. The rest of the details such as flowers are colored. The artwork is complete. The art of tasheeb is safeguarded and transferred by means of textbooks, private and public training institutions, academies of art, universities and master workers who teach in private at private workshops. Many tasheeb workers are also active in training a young generation of tasheeb artists by teaching them theory as well as practice. In order to retain the work of tasheeb inside books, special protective acid-free sheets are used between their pages. Additionally, tobacco is used as an anti-insect protective element in the sense that it is kept near the books to avoid any defect of the tasheeb applied to the pages of a book by insects. مرکزی میراث خطی اکادمی ملی علم های ریاست تاجیکستان یک مقدار زیادی کتاب های هستند که آنها با تسهیب آراد داده شدند. مذهب های مشهور بودند از زمان های عصر 15-16 سر کرده و این کار تا اول عصر 20 دوام کرد و تا آنقدر که میتوانستند برای آرایش کتاب این را استفاده میبردند. همین آرایش در آرایش قطعه ها نیز استفاده برده می شود که بعضیش در بین خط ها بعضا در اطراف آن بعضا لوح ها بعضا عنوان ها
با طلا افشان داده می شدن و بعضی کتاب هایی بودن که از آغاز سر کرده تا آخر حاشیه آن افشان کاری کرده می شد، یعنی یا آب طلا داشت یا آب نقره. گپ در سر این است که وقتی که الفبای نو جاری شد، دستگاه های کتاب چاپ کنی خیلی زیاد شدن، در همین اساس کالیگرافیا یا خوشنویسی آهسته آهسته قابلیتش را گم کرد، بلکه طلبات نسبت به آن کمتر شد. Tek tek yazıldığı zamanlarda ve kitapların yazımında, kenarlarında kullanılıyor. Kur'an-ı Kerim süslemelerinde kullanılıyor. Ama günümüzde artık tesibi tablo olarak yapıyoruz, tablo olarak sunuyoruz. Tesibin desenleri ve kullanım alanları çok. Çinilerde kullanılıyor. Yani o dönemde yapılmış bütün malzemelerde kullanılıyor. Kapkacaktan tutun, mimari ögelerde kullanılıyor. Osmanlılar döneminde tesip yapan erkek sanatçılara müzehip, bayan sanatçılara müzehibe denirmiş. Bu halen devam ediyor açıkçası. Tesip yapmak için malzemelerimiz, artistik sulu boyalarımız, hattımız, kartonumuz, her şeyimiz hazır olduktan sonra neye tesip yapmak istediğimize karar vermemiz gerekiyor. Serbest bir çalışma yapacaksak hat gerekmez. Bazen hat bir ayet olabilir. Bazen bir metin olabilir. Kelami kival olabilir. Ya bir şiir olabilir. Varak altın dediğimiz defter halinde olan altını bu şekilde alırız. Sonra yaklaşık 6-7 saat ezerek tabakta ezilmiş altın haline getiririz. Hakikaten günümüz insanı çabuk netice almak istiyor. Fazla zaman, fazla emek ve göz nuru isteyen bir sanatla herkes uğraşamıyor. En önemlisi süsleyeceğimiz yazının desen kısmını oluştururuz. İşlerin kenarına ince kontürler çekeriz. Bunları da mercek ve gözlük yardımıyla yaparız. Çünkü
Teslip sanatı çok mikro bir sanat, öyle diyeyim. Mikro ölçülerde tek kılla kontürler çekilir. Mühre dediğimiz akik taşından, sert akik taşından cilalanmış, pürüzsüz bir malzemeyle altını parlatma işlemine gireriz. Bunu da üzerine hafif dokunuşlarla döndürerek yapmamız gerekir. Çok fazla bastırırsanız ezilir, az bastırırsanız parlamaz. Çok dinginlik veren, huzur veren, ruhunuzu tabiri caizse yücelten bir sanat. Günümüzde şimdi gençleri şekillendirmek için özellikle öğrencilerime, yeni başlayan öğrencilerime bunlardan bahsediyorum. O muhteşemliği anlatmaya çalışıyorum, ruhunu anlatmaya çalışıyorum. Sergiler düzenleyerek, konferanslara katılarak, öğrencilerimi de götürerek, yeni başlayanları özellikle bu sanattan tat almalarını sağlamaya çalışıyorum. Assalamu alaikum ve rahmetullahi ve berekatuh. Ben üste nakkaş taşkirlik. Şah İslam Kahraman, Şah Abzalı oğlu ben. Üçkep silahı olan var. Bizeni Taşken Şahra'daki Abul Qasım medresemizdeki. Bu dergah, senet dergahı. 1992 yılda giden bizim 30 yıl buldu. Üstazım Akram Akemle, birinci şu okunarge mehir verip, koynumge bir muhabbet uyguladıkken şu kesipge, şu üstazım Akram Akemle. Kitabi, ben bir eski kağızda, ipek kağızda, Türkçe'de tasgib deyiladi. Kitabı kol yazma üslubidagi nakkaşlik sanatı bilen şugullanışı başladı. Nakkaş sözünün manası bu sanatı negizi ki tabiatdagi gül degan manonu bildiradi. İşlegen her bitti işimize de ustanı kolu, ustanı ruhu, ustanı kanaka bir renk görüşü, dünya karışlarını okuy bilalız. Bir qadimgi qo'l yozma kitob bo'lsa tushib qolsa ham, agar uni varra olasiz, ochsiz, o'sha zamonda yashagan ustani xati, husni xati, xattot yozgani, naqqosh chizgan naqshlari, rangini jilosi sizni zehrlab qo'yadi. Ustoz shogird maktabini bir yaqqol namoyindasi bu Jasurbek Qo'chqorov hozir bir yetuk o'zi usta bo'lib, yaxshi davomchilarimizdan biri. 2003 yillar ush Toshkentga Kamoliddin Behzod nomidagi rassomchilik institutiga kirganimda shu asosan miniatyura yo'nalishiga kirganman. Milliy naqsh san'atini, ya'ni miniatyura bilan hamohang ishlanadigan naqsh san'atini o'rganish maqsadida kirib, men Qahramon akamdan, ustozimdan ko'p narsalarni o'rgandim. 2010 yildan buyon o'sha ish ishlab kelyapman. 10tadan 30-40 taga yaqin shogirdlar chiqardim. Endi ular nima aytadigan uslub o'ziga. Mana shunday. Ular nazorat. Bo'lta hozir o'zi kitob san'atida, naqoshlik san'atida, kitob bezash san'atida uchta to'rtta o'zining uslubiy yo'nalishlari bor. Shams, zarvarroq, unvon Shumustuit degan o'zi bezak nomlari bor kitobda shug'ullari chizilganda. Bu yerda mana shams. Shams degan so'z bu ota-bobolarimizdan qo'llanma shunaqa bo'lganki, quyosh degan ma'noni bildiradi shams so'zi. Men Omonov Kochet. 30 yildan beri shu naqqoshlik san'ati bilan shug'ullanib kelganman. Ustozimiz An Vladimir Sergeyevich ustozdan o'rganganman shu san'at. Ben sizlarga hozir şu naqqoshlik san'atini ish jarayonini ko'rsataman. Mana endi tillani polirovka qilganini hozir ko'rsataman. Keyin bu tillalarning chetidan qora rang bilan o'rab chiqilinadi. Keyingi jarayon gullarni rang qo'yiladigan jarayoni.